2 ildən artıqdır ki, məşğulluq idarəsində qeydiyyatdan getmişəm işsiz kimi. Mənə vəhdər verildi ki, sənə malqara ilə təmin edilir, özünə məşğulluqla məşğullarsan. Nə iş verirlər, nə də məşğulluqdan iri buynuzlu malqara verirlər. İmtihanlardan da getmişəm. Kanalımıza müraciət edən Astara rayon sakini Şamil İbadov bildirir ki, o işsiz olduğu üçün məşğulluq idarəsinə müraciət edərək onun malqara ilə təmin edilməsini istəyib və növbəyə yazılıb. Lakin 2 ildir ki, nə işlə, nə də ki malqara ilə təmin edilmədiyini deyir. Maddi gəliri olmadığından ailəsini dolandırmaqda çətinlik çəkən şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Amir Amiroğlu, Astara rayonunun Maxşan kənd sakini. 2 ildən artıqdır ki, məşğulluq idarəsində qeydiyyatdan getmişəm işsiz kimi. Mənə vəhdər verildi ki, sənə malqara ilə təmin edilir, özünə məşğulluqla məşğullarsan. Nə iş verirlər, nə də məşğulluqdan iri buynuzlu malqara verirlər. İmtihanlardan da getmişəm. Dəfələrlə şikayət eləmişəm, şikayətimə baxan yoxdur. Telegramlar vurmuşam. Heç bir əsasını tapmıyor. Bir 190-cı adamsan. Deyirəm, 2 il, bundan 2 il də keçəcək, ondan sonra malqara verəcəksən. Heç olmasa iş verin mənə. İş də vermirlər. Deyirlər, get ailəsindən şikayət elə. İmtihanlardan da keçmişəm. Məşğulluğun müdürü Rəşad müəllim. Mən deyir ki, get iş tap, bizə xəbər elə, səni qeydiyyata salaq. Əgər mən qeydiyyat deyəm, özüm iş tapacaqdım ki, işə düzələcəkdimsə, məşğulluq idarəsi mənim nəyimə lazımdır. Niyə onda gedib bura müraciət edirdim? Dəfələrlə şikayət eləmişəm.